44 günlük müharibə 30 il düşmən tapdağında qalan torpaqlarımızı düşməndən azad etdi. Düşmən qovuldu, amma geridə böyük bir təhlükə qoyub getdi. Söhbət minalardan və minalanmış ərazilərdən gedir. Həmin minalardan ki, bugünə qədər 20-dən çox mülkü vətəndaş həlak olub. Bu təhlükə hələ də qalmaqdadır. Minaya düşənlərdən sağlamlığını itirənlər də var. Onlar canlı şahidlərdir. İndi onlar danışacaq. Doğru. 50 metr boyunda, 1 metr enində ərazinin bizi çıxartmaq məqamında 47 dənəsini bir çıxartmışdılar, 38-in bir çıxartmışdılar, 9-unu da bir çıxartmışdılar. Bugün hər bir kəsin gözlə görünməyən, qorxulu kabusuna çevrilən düşməni. Anar Hüseynov bu il fevralın 22-sində məhz həmin düşmənin hədəfinə çevrilib. Hadisə belə olub. Deməli, Anarın qardaşları yaxınlarının məzarını ziyarət etmək üçün Ağdamın işğaldan azad olunan Yusifcanlı kəndinə icazəsiz gedirlər. Nəticəsi isə faciəli olur. Qardaşlar minaya düşürlər. Dedi ki, gedin, orada qarqarın qıranda qəbsanlığa ziyarətə gedək. Mən getmədim. O balaca qardaşımdan böyük qardaşım. Söynov razı akıb oğlu, Söynov bayram akıb oğlu. Bunlar getdi ziyarət eləməyə. Mən qaldım maşının yanında. Bizdən xəbər gəldi ki, onlar orada minaya düşür. Qardaşlarının minaya düşmə xəbərini alan Anar onların köməyinə gedir. Amma Anar üçün də sonluq yaxşı olmur. İkinci mina partlayışı baş verir. Anarın yaralı qardaşları Bayram və Razi ikinci partlayışda həlak olurlar. Anar özü isə ayağını itirir. Tərtərin Borsunlu kənd sakini Niyaməddin Verdiyev də mina partlayışından zərər çəkib. O isə Hüseynovlar ailəsindən fərqli olaraq öz mal qarasını otararkən örüş sahəsində minaya düşüb. Mal heyvan otardığım yerdə fevral ayının 22-si idi. Pasayanın orada yəni heyvan örüş yerimizdə deyək kəndin. Gedirik, gəlirik. Həmən yerdə elə heyvan otardığım yerdə aynı moment gördüm birdən açıldı. Açıldı, mənim turladı haviyə. Öyle, arxası da gördünüz düşmüşəm. Baxdım ki, ayağım yoxdur. Ayağım təmiz. Yəni, yararsız vəziyyətə salıb. Də özümü itirmədim, tez telefonla zəhv vurdum ki, də filan yerdə minaya düşmüşəm, maşın gəlsin, mən götürsün. Niyaməddin deyir ki, onun minaya düşdüyü yerdə tapılan əlavə minalar Ermənistan istehsalıdır. Həmin ərazilərə necə və nə vaxt bastırıldığı bilinməsə də, məqsəd din sakinlərinin həyatını təhlükəyə atmaqdır. Minaya düşən vətəndaşlar bildirir ki, bir anlıq səhv insan həyatı bahasına başa gələ bilər. Ona görə də hər kəs işğaldan azad olunmuş ərazilərə icazəsiz getməkdən çəkinməlidirlər. Çünki canlı şahidlər hələ də min acısını yaşayırlar. Tövsiyəm odur ki, heç kimə tövsiyə eləmirəm ki, ora gedə. Çünki nəticəsi belə olacaq, bu gündə olacaq. Yəni gözləsinlər, özümüzün qurumlu adiyyətimizlər köməkliyi ilə təmizlənsin, ondan sonra gedə bilər. Çünki getmək hələ də tezdir. Ona görə nəticəsi bu gün olacaq. Tövsiyəm odur ki, yəni hələ yerlərə getməsinlər, araldırsınlar hələ yerlə. Yəni deyək ki, əziyyət çəkirəm, göz qalanda görülür. Zulumlu işdir. Ağır çəkir, zulum çəksən. Adam dirikən elə bir ölü kimidir. Zulum çəksən. Odur ki, hər kəs səbirli olmalı, erməni işğalından azad edilən ərazilərə getməyə tələsməməlidir. Çünki müharibə bitəndən sonra 20-dən çox mülki vətəndaş minalardan həlak olub. Bu, daha bir müharibə cinayətidir. Daşqın Abdullayev, Elşən Əhmədov, Ağdam, Tərtər.